Salam, bugün bir qrup ehtiyatda olan hərbi qulluqçu Prezident İlham Əliyevin fərmanına əsasən onlara düşən evi ala bilmədiklərinə görə Maliyyə Nazirliyi önündə etiraz aksiyası keçiriblər. Mən əgər bugün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər Prezidentimiz səfərbərliyi elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bugün bir qrup ehtiyatda olan hərbi qulluqçu Maliyyə Nazirliyinin önündə aksiya keçirib. Onlar bildiriblər ki, Prezident İlham Əliyevin fərmanına əsasən onlara düşən evi ala bilmirlər. Səbəb kimi onların xidmət dövründə buraxdıqları qüsurlar göstərilir. Etiraz edənlər hərbi qulluqçuların sosial müdafiəsinin yaxşılaşdırılması üzrə Dövlət Komissiyasının sədri Maliyyə Naziri Samir Şərifovdan onları qəbul etməsini və problemlərini ölkə başçısına çatdırmalarını xahiş ediblər. Nazirliyin ehtiyatda olan zabitiyəm. Mənzil məsələsi ilə bağlı bizim məsələmiz zəngiyir. Biz də Müdafiə Nazirliyindən, dövlət rəhbərindən xahiş edirik ki, bizim mənzil məsələmizin həllinə baxılsın. Nə vaxtdan ev növbəsində durmuş? Ev növbəsindən durmaq dəyəndəşəsində 20 il var. Prezidentin sərəncəmi var, 20 il xidmət etmiş sabitlərin mənzillə təmin olması haqqında. Biz 92-ci ildən Sağlı Qüvvədə xidmət edənlərik. O vaxtdan da növbədir yəni. Prezidentin 7 il bundan öncə verdiyi fərmanın geciktirilməsidir, yəni təminatın düzgün təşkil olunmamasıdır. Mən şəxsən sədərək döyüş bölgəsində olarkən əsgər posta yatdığına görə əsgərə bir şillə vurmuşam, məhkəməm olubdu, indi onu mənə qüsur kimi göstərirlər. Hal-hazırda ehtiyata buraxılmama boyun fəqərəsində qirica, bel fəqərəsində protruziya, bu məndə bu problemlər, xəstəlik ola-ola məni xəbərim olmadan, xidməti uyğunsuzluqla ehtiyata buraxıblar. Xəbərim olmamağını da mən 15-20 gün öncə Müdafiə Nazirliyi kadrla idarə rəisinin qəbulunda oldum və onun yanında sənədi gətirdilər. Orada mən sübut elədim ki, sənədlərin hazırlanmasına saxtakarlığa yol verilibdir. İndi bura bizim gəlməkdə əsas məqsədimiz o fərmanda göstərilən qüsur məsələsinə, qüsur sözünə bir aydınlıq gətirsinlər. Qüsur nədir? Mən əgər bugün qüsurlu kimi evlə təmin olunmuramsa, bir çox təminatlardan kənarda qalmışamsa, demək ki, onda sabah əgər Prezidentimiz səfərbərliyi elan eləyərsə, məni qüsurlu kimi onda çağırmasınlar. Bu bir. İkincisi, ev mənim öz haqqım deyil, ev mənim ailəmin haqqıdır. Yaxşı, mən qüsur eləmişəmsə, mən əsgər posta yatdığına görə vurmuşamsa, mənə orada cəza tətbiq olunub, bir il şərti məhkum olunmuşam, mən öz cəzamı çəkmişəm. Bəs mənim ailəmi kimin haqqıdır ki, ailəmi cəzalandırsın? Ailəmin haqqı olan evi verməsi. Xahiş eləyirik, burada bir qismi gəlibdir, çoxsu rayonda da gələ bilmir. İşini, gücünü, imkansızlıq. Bugün bizim bura gəlməkdən məqsədimiz Maliyyə Nazirinin qəbuluna deyil, Prezidentin təyin elədiyi mənzil komissiyasının sədrinin qəbuluna düşməkdir. Ki o bizi qəbul eləsin, Prezident necə təyin edibdir bu məsələnin həlli üçün, məsələnin həlli üçün lazımı tədbirləri görsün. Bir neçə gün bundan öncə mətbuatda jurnalist Teymur Kərimovun barəsində 2018-ci ilin avqustunda yol patrul xidmət əməkdaşlarını videoya çəkdiyinə görə cinayət işi açılması və onun məhkəməyə verilməsi barədə xəbərlər yayıldı. Bugün keçirilən məhkəmə prosesində isə məlum oldu ki, sən demə jurnalisti məhkəməyə yol polisi deyil, Səhiyyə Nazirliyi verib. Bir neçə gün bundan öncə mətbuatda jurnalist Teymur Kərimovun barəsində 2018-ci ilin avqustunda yol patrul xidməti əməkdaşlarını videoya çəkdiyinə görə cinayət işi açılması və onun məhkəməyə verilməsi barədə xəbər yayıldı. Bu məsələdən xəbərsiz olan jurnalist Nəsimi rayon məhkəməsinə müraciət etdiyində məlum olub ki, sən demə onu məhkəməyə dövlət yol polisi deyil, Səhiyyə Naziri Oxtay Şirəliyev verib. Səbəbi isə onun Səhiyyə Nazirliyi önündə keçirdiyi aksiya zamanı Oxtay Şirəliyev haqqında dediyi sözlər göstərilir. Öncə belə bir informasiya gəldi ki, yol polisi verir. Sonra gəldik, bu da məlum oldu ki, yox, sən demə Səhiyyə Nazirliyi veribdir. Səhiyyə Nazirliyi verir mənim məhkəməyə və 147.2-ci maddəsindən böhtan və ağır nəticələrə səbəb olduqda maddəsindən mənim məhkəməyə veriblər. Bax, bu gördüyünüz kağızdakı ittiham qaydasının heç birinlə razı deyiləm. Və biz bu ittihamın ləğv olunmasından bağlı birinci məktub verəcəyik bura, etiraz eləcəyik. İkinci olaraq da lap belə qəbul olunarsa, mən bununla bağlı kifayət qədərində olan sübutları, video sübutları, saytların yazdığı sübutları mən təqdim etməyə hazıram. Teymur Kərimov deyir ki, əgər Səhiyyə Naziri Oxtay Şirəliyev öz yerli həkimlərimizə güvənirsə, nəyə görə öz müalicəsini xaricdə alır?
Jurnalist ümid edir ki, məhkəmə bu məsələni ədalətli araşdıracaq və əlindəki sübutları üstəgəl ailə vəziyyətini nəzərə alaraq ədalətli qərar qəbul edəcək. Doktor Şirəlimin özü, əgər öz ölkə səhiyyəsinə inanırsa, niyə görə bütün gün Avropada, Sveçrədədir? Gəlsin Azərbaycanda maruz olsun da, özünü öz həkimlərinə həval eləsin. Atatürk necə ölənə qədər öz həkimlərini özünə həval elədi? Can verənə qədər. Məhkəmədən ədalətli qərar gözləyirsiniz. Güman edirəm ki, məhkəmə də bu məsələləri nəzər salacaq. Mənim anamın xəstə olmağını, az yaşlı üç övladımın olmağını, anamın hər iki xəstəlikdən əziyyət çəkməyini, birinci qrup əlil olmağını nəzərə alıb, yəqin ki, ədalətli baxacaq. Həm də belə deyək, mən istəyirəm ki, yəni ən azından ədalətli olmasa belə, ən azından araşdırma ilə aparsın işi. Bugün Prezident İlham Əliyev Avropa Birliyinin Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Toyvo Kların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bugün iyunun 3-də Azərbaycan Prezidenti İlham Əliyev Avropa Birliyinin Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi Tvoya Kların başçılıq etdiyi nümayəndə heyətini qəbul edib. Bu barədə Prezidentin mətbuat xidməti məlumat yayıb, ancaq görüşün detalları hələlik açıqlanmayıb. Azərbaycan Avropa Birliyi ilə əsası 2009-cu ildə qoyulan Şərq tərəfdaşlığı proqramı çərçivəsində əməkdaşlıq edir. Şərq tərəfdaşlığı Avropa Birliyinin 6 qonşu ölkəsini əhatə edir. Bu Azərbaycan, Gürcüstan, Moldova, Ukrayna, Belarus və Ermənistan daxildir. İmadəddin Nəsiminin 650 ilə əlaqədar Beynəlxalq Astronomiya İttifaqı kiçik planetlərdən birinə onun adının verilməsi barədə qərar qəbul etdi. İmadəddin Nəsiminin 650 ili ilə əlaqədar Beynəlxalq Astronomiya İttifaqı kiçik planetlərdən birinə onun adının verilməsi barədə qərar qəbul edib. Bu vəsadəti Azərbaycan astronomu Beynəlxalq Astronomiya İttifaqının üzvü Nəsrəddin Tusi adına Şamaxı Astrofizika Rəsədxanasının baş elmi işçisi Əyyub Quliyev qaldırıb. Bu barədə məlumatı bugün iyunun 3-də Azərbaycan Milli Elmlər Akademiyasının saytı dərc edib. Nəsimi planetinin kataloq nömrəsi 32939, hərəkət zonası isə Mars və Yupiter planetləri arasındakı asteroid qurşağıdır. Bu planeti 1995-ci ilin oktyabrın 24-də Çexiya astronomları Klet rəsədxanasında aşkar ediblər və uzun müddət 1995-12 şərti adı daşıyıb. İndiyədək o, dünyanın müxtəlif rəsədxanalarında 807 dəfə müşahidə olunub. Bir müddət öncə səhhətindəki problemlərə görə Türkiyəyə gedən Azərbaycanın keçmiş daxili işlər naziri İskəndər Həmidovun vəziyyəti pisləşdi. Həkimlər onun onurğasında və böyrəyində şişlər aşkar ediblər. İskəndər Həmidovun səhhəti ağırlaşdı. İskəndər Həmidovun köməkçisi bu barədə keçmiş nazirin şəxsi Facebook profilində məlumat verib. Adı açıqlanmayan köməkçi bildirib ki, İskəndər Həmidovun böyrəklərində və onurğasında şiş var. Bu səbəbdən də onun əməliyyat olunması təxirə salınıb. Ürəyindən əməliyyat olunması üçün xaricə aparılan İskəndər Həmidovun böyrəyində keratinin yüksək olduğu aşkarlandığı üçün əməliyyat həyatına ciddi təhlükə hesab edildiyindən həkimlər əməliyyatı qəti şəkildə mümkünsüz hesab edib. Aparılan müayinələr nəticəsində məlum olub ki, İskəndər bəyin sağ böyrəyində 4, sol böyrəyində isə 3 şiş var. Bununla yanaşı, onurğasında da şiş aşkar edilib. Bütün bunları nəzərə almaqla əməliyyat ertələnib və günlərlə ağır durumda olan İskəndər Həmidovun səhhətinin müəyyən qədər toparlanması üçün çalışılıb. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin səhhəti yaxşılaşıb. Həkimlərin sözlərinə görə sabiq icra başçısının həyat qabiliyyəti 95% bərpa olub. Gəncənin keçmiş icra başçısı Elmar Vəliyevin sağlamlıq durumu haqqında yeni məlumatlar yayılıb. Məlumata görə, ötən ilin 3 iyununda sui-qəsd nəticəsində başından aldığı zərbə nəticəsində ağır xəsarət alan keçmiş başçının sağlıq durumu tamam normallaşıb və istər yaddaşı, istər həyatı qabiliyyəti 95% bərpa olunub. Bildirilir ki, ötən il Türkiyədən olan məşhur həkimlər onun sağlamlığını bərpa etməsi üçün 1 illik müddət təyin etmələrinə baxmayaraq, Elmar Vəliyev bu prosesi 1 ay tez, yəni 11 aya bərpa edib. Məlumatda bildirilir ki, yaxın günlərdə təkrar Türkiyədə müayinələrdən keçəndən sonra Elmar Vəliyevin tamamilə sağaldığı barədə cəmiyyətə müfəssəl informasiya veriləcək. Hətta ola bilsin ki, keçmiş başçı iddiaların təsdiqi kimi hansısa media orqanına video müsahibə də versin.
Azal Boeing 737 MAX 8 təyyarələrinin alınması planlarından rəsmən imtina edib, qərarın bu təyyarələrin təhlükəsizliyi ilə bağlı olduğu deyilir. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin Amerikanın Boeing korporasiyası ilə 10 Boeing 737 MAX 8 sərnişin təyyarəsinin alınmasına dair sövdələşməni ləğv etdiyi bildirilir. Bunu Azaldan da təsdiq ediblər. Qərarın bu təyyarənin təhlükəsizliyi ilə bağlı ortaya çıxan suallar üzündən verildiyi bildirilir. 2017-ci ilin aprelində Azərbaycan Silkway Airlines şirkəti və Boeing korporasiyası 10 ədəd Boeing 737 MAX 8 təyyarəsinin alqısı üzrə saziş imzalayıb. Sazişin ümumi dəyəri təxminən 1 milyard dollara bərabər olub. Təchizat 3 il ərzində edilməli idi. Məsələyə hələlik Boeing korporasiyasından münasibət almaq mümkün olmayıb. Azərbaycan hakimiyyətindən digər AŞPA deputatlarını ələ almaq üçün böyük məbləğdə rüşvət almaqda ittiham olunan italiyalı deputat Luca Valontinin məhkəməsi başlayıb. O, Azərbaycandan 2,3 milyon avro almaqda, bu məbləğə 2013-cü ilin yanvarında Azərbaycanda siyasi məhbuslar haqda məruzənin qəbul edilməməsi məqsədi ilə bir sıra AŞPA deputatlarının cəlb edilməsinə yönəltməkdə ittiham olunur. Milanın Ədalət Sarayında iyunun 3-də yerli vaxtla saat 9-da Avropa Şurasının Hüquq Məsələləri və İnsan Hüquqları üzrə Parlament Komitəsinin keçmiş sədri Luca Valontinin işi üzrə məhkəmə prosesi başlayıb. Məlumata görə, o, Azərbaycan hakimiyyətindən digər AŞPA deputatlarını ələ almaq üçün böyük məbləğdə rüşvət almaqda ittiham olunur. Məlumatlı mənbələrdən daxil olan məlumata görə, məhkəmə prosesində ittiham tərəflərindən ekspert kimi Azərbaycan-Avropa İttifaqındakı nümayəndəliyin keçmiş rəhbəri Avropa Şurasında daimi nümayəndə Arif Məmmədov iştirak edib. Təhlükəsizlik məqsədi ilə o, İtaliya hüquq mühafizə orqanları tərəfindən gücləndirilmiş mühafizə ilə təmin edilib. Ümumilikdə, məhkəmənin, xüsusən Valontinin özünün ətrafında misli görünməmiş təhlükəsizlik tədbirləri görülüb. İtaliyalı deputat Luca Valonti beynəlxalq kürü diplomatiyası qalmaqalının beynəlxalq Avropa sabitlik təşəbbüsü GHT araşdırmasının figurantıdır. O, Azərbaycandan 2,3 milyon avro almaqda, bu məbləği 2013-cü ilin yanvarında Azərbaycanda siyasi məhbuslar haqda məruzənin qəbul edilməməsi məqsədi ilə bir sıra AŞPA deputatlarının cəlb edilməsinə yönəltməkdə ittiham olunur. 2016-cı ildə Milan prokurorluğu Valontiyə qarşı ittiham irəli sürərək araşdırmaya başlayıb. Bax belə, bugünlük bizdən bu qədər. Hər gün ölkə gündəmində və dünyada baş verən hadisələrdən xəbərdar olmaq istəyirsinizsə, kanalımıza abunə olun və kanalda gedən verilişlər, xəbərlər barədə daha çox insanın xəbər tutması üçün paylaşın. Hələlik! Rusiya Prezidenti Vladimir Putin ölkə müsəlmanlarını Ramazan bayramı münasibəti ilə təbrik edib. Təbrikdə deyilir, Rusiya müsəlman təşkilatları Rusiya xalqlarının birləşməsinə töhfələrini verir. Putin, Rusiyanın müsəlman icmasının ölkənin həyatında aktiv iştirak etməyə davam edəcəyinə və fəaliyyəti ilə Rusiyanın tarixi, mədəni və mənəvi irsinin qorunmasına töhfə verəcəyinə əminliyini vurğulayıb. Prezident ölkə müsəlmanlarına sülh və rifah arzu edib. Teymur Kərimov Səhiyyə Nazirliyi tərəfindən məhkəməyə verilib. Bu haqda jurnalistin özü ictimaiyyətə müraciət edərək məlumat verib. Teymur Kərimovun fikrincə, o, son vaxtlar Səhiyyə Nazirliyinin korrupsiya faktlarını açıqladığı üçün Oqtay Şirəliyevin qəzəbinə tuş gəlib. Jurnalist Kanal 13-ə müsahibə verib. Həmin müsahibəni təqdim edirik. Hörmətli dostlar, hər birinizi salamlayıram və bildiyiniz kimi ayın 7-si saat 10-da Nəsim rayon məhkəməsində proses olacaq və Oqtay Şirəliyev Səhiyyə Nazirliyi məni məhkəməyə veribdir. Səbəb isə onu göstərir ki, mən onun böhtan atmışam, ləyaqətini alçatmışam və ümumiyyətlə səhiyyə sisteminə böhtan atmışam. Səhiyyədə bunların dediyinə görə nə rüşvət var, nə korrupsiya var, heç nə yoxdur. Və amma bunların belə dediyinə belə çıxır ki, mən dəl olmuşam, sadəcə gəlib orada aks eləmişəm və elə də şişirtmək bir şey yazılar ki, əvvəldən tanıdığım, əlbir olduğum jurnalistlərlə ora getmişik və dəvət edirəm. Mən bununla bağlı, aks edəcəyimlə bağlı Facebook səhifəmdə məlumat yaymışdım və dostlar da orada, jurnalistlər də oradan görmüşdü və gəlmişdilər aksiyanı işıqlandırmağa. Oqtay Şirəliyev, mən Astiviyə zəng eləsəm, Astiviyə gəlməli çəkəcək. İctimai kanal bizim vergimizlə maliyyələşir. Versəm gəlib çəkəcək? Yox. Space gəlib çəkəcək? Yox. Lider gəlib çəkəcək? Yox. ATV gəlib çəkəcək? Yox.
Hansı gələcək? Yar-yal televiziyası gəl çəkəcək? Yox. Heç bir çəkməyəcək. Ona görə də mən məcbur qaldım ki, Facebook üzərindən internet mediasına müraciət edeyim və onlar gəlib bu məsələni işıqlandırmaqda kömək olsunlar. Və oradakı ifadələri də belə desək, yenidən təkrarlamaq istəmirəm. Orada alkaş sözü və yaxud da vodka içib yatır sözü. Mən Oktay Şirəliyevlə nə dost idim, nə tanış idim, nə də bir yerdə qonaqlıqda olmamışıq, nə də yeyib içməkdə olmamışam. Mən Azərbaycan mətbuatından oxumuşam və aksiya iştirakçısı kimi mən mənbə onu bildirmədim. Yəqin məhkəmədə, yəqin yox, məhkəmədə bunların hamısını belə deyək, təqdim edəcəm ki, hardan oxumuşam, hardan göstərmişəm və harda deyilibdir. Və səhiyyədə baş verənlərlə bağlı, elə qanunun özündə baş verən məsələlərlə bağlı sizin öz həkimlərinizin dilindən, yəni siz artıq özünüzü biabr eləyəcəksiniz bu məhkəmədə və belə deyək, mən birazdan insanlar kütlə arasında bu videonu yayacam, sizin qan üstünda həqiqətən də həkimlərin rüşvət aldığını ortaya qoyacam, hazır olun buna, birazdan görəcəksiniz və birinci olaraq gördüm, bunlar yol polisini işə qatmaq istəyir. Nəsə, yol polisi məsələsi reallaşmadı, yol polisi məsələsi ortadan çıxdı və indi belə deyək, oyunu Səhiyyə Naziri tərəfindən qurublar. Amma yenə də deyirəm, bütün diplomatik korpus nümayəndələrindən, xarici təşkilatlardan, beynəlxalq təşkilatlardan, jurnalistlər asosiasiyasından, beynəlxalq jurnalistlər təşkilatlarından, hər birinə xahiş edirəm, beynəlxalq səhiyyə təşkilatlarından xahiş edirəm ki, bu məsələ ilə bağlı geniş belə deyək, bəyanatlar versinlər, diplomatik nümayəndə, korpus nümayəndələri mənim məhkəmimdə iştirak eləsin, sədrlik nümayəndələri iştirak eləsin və mənə dəstək olsunlar. Çünki, belə deyək, anamın bu vəziyyətində məni bunlar həbs atmaq istəyir, yenə də buradan səslənirəm. Əgər mənim anama bir şey olarsa, mənim həbsimdən sonra bunun məsuliyyətini birbaşa Azərbaycan səhiyyəsinin başında duran və məni məhkəməyə verən Oktay Şirəliyev daşıyır və Azərbaycan dövlət daşıyır, indiki siyasi sistem daşıyır, indiki siyasi hakimiyyət daşıyır. Və bir də onu bildirmək istəyirəm ki, bütün, belə deyək, yenə də bildirirəm ki, bütün səhiyyədən rüşvət görən, rüşvət verən, rüşvət nəticəsində anasını, atasını, qohumunu itirən bütün vətəndaşları ayın 7-si saat 10-da Nəsimi rayon məhkəməsində dəvət edirəm, məhkəmə açıq olacaq, onlar gəlsinlər, hamı gəlsin, orada mən zala səslənəcəm ki, ölkədə rüşvət var səhiyyə sistemində ya yox. Onlar bu fikir, öz fikirlərini bildirsinlər məsələ ilə bağlı. Bütün jurnalistləri, media nümayəndələrini bu məhkəmə çəkişməsinə dəvət edirəm. Buyursunlar, gəlsinlər. Hamıza təşəkkür edirəm. Rəsədxanadan daxil olan məlumata görə yeni ay iyunun 3-də Bakı vaxtı ilə 14:03 dəqiqədə təzələnib. Təzələnmiş ayın hilalının görünməsi yalnız ekvatora yaxın ölkələrdə 14-16 saatdan sonra mümkün olur. Ekvatordan uzaq olan ölkələrdə isə 18-20 saatdan sonra təzələnmiş ayın hilalını gözlə görmək mümkün olur. Odur ki, Azərbaycan Respublikasının üfüqündə Şəvval ayının hilalı bu gün axşam saatlarında gözlə görünəcək. Azərbaycanda sahibkarlar banklardan kredit almaqda böyük əziyyət çəkir. Bu barədə Millət Vəkili Milli Məclisin İqtisadiyyat, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vahid Əhmədov sahibkarlar gününə həsr olunan dövlət sahibkarların ən yaxşı tərəfdaşı davranışda çıxış edərkən bildirib. Onun sözlərinə görə, banklar sahibkarlarla çalışmağa maraqlı olmalıdır, amma banklar tərəfindən kreditlər çox yüksək faizlə verilir. Azərbaycanda banklar daha çox pul alveri ilə məşğul olur. Real sektora kreditlərin verilməsindən isə çəkinir deyə Əhmədov bildirib. Ali Məhkəmənin qərarı ilə Azərbaycan Xalq Cəbhəsi Partiyası Gənclər Komitəsinin Ali Məclis üzvü Orxan Baxşılının cəzası 6 ildən 3 ilə endirildi. Qeyd edək ki, Orxan artıq həbsinin 1 ilini keçirib. Partiyanın fəalları və Azərbaycan Xalq Cəbhəsi Partiyası sədri Əli Kərimli məhkəmədə iştirak ediblər. 3 ilə endirdilər. Əlbəttə ki, bir çox dostları buna görə şaddırlar ki, Orxan bəyin haqsız cəzası 6 il yox, 3 il nəzərdə tutuldu. Amma mən bunun kifayətlənə bilmərəm, çünki Orxan bəy ümumiyyətlə cinayət törətməyib. Onun heç 3 gündə həbsdə olması ədalətsizlikdir. Nəinki 3 il müddətində həbsdə olması. Yadınızda varsa, Orxan bəy həbsindən bir neçə gün qabaq həmin məzarın üzərində çıxış elədi. Dedi, Elmarı öldürmüsünüz. Mehmanı həbs etmişsiniz, biz varıq. Meydan oxudu rejimə. Və ondan cəmi bir neçə gün sonra onu şərlədilər. Bütün məhkəmə prosesində çox aydın görünür ki, o şərlənib. O heç bir cinayət törətməyib. Necə ola bilər ki, narkotika
satışı ilə məşğul olan adam, yaxud hətta istifadəsi ilə, indi bugün məhkəmə dəyişdi onu güya istifadəyə, necə ola bilər ki, onun cibində deməli, axtarış zamanı 80 qəpik pul var idi, o çox çətinliklə oxuyurdu, tələbi idi və ümumiyyətlə bu günləri mən Orxan bəyin məhkəmədəki çıxışına diqqəti cəlb eləmək istəyirəm. Orxan bəy bizə bir qürur yaşatdı. Bu günləri Azərbaycanın mübariz gəncliyinin manifestini elan elədi Orxan bəy məhkəmədə. Dedi ki, bizim tək suçumuz Azərbaycanı, bu xalqı, bu vətəni daha artıq sevməyimizdir və o Azərbaycanın azadlığı üçün bu fədakarlıqlara qatlaşmışıq. Dedi ki, eybi yox, biz illərimizi bu məhbəsdə keçirdək, həyatımız puç olsun, amma tək ki, xalqımızın önü açılsın. Tam bir siyasətçi kimi, baxmayaraq ki, cəmi 23 yaşı var, siyasətçi kimi çıxış elədi. Bugün isə həmin o məhkəmənin imitasiyasını biz gördük. Ədalətə yaxınlaşmaq, ədalətə imitasiya etmək. Bugün tövsif dəyişdilər, Orxan Baxışlıya qarşı 6 illik cəzanı 3 ilə endirdilər. Təki azadlığına qovuşacaq, xalqın mübarizəsi ilə qovuşacaq. Sağ olun. Əli bəy sağ olsun dedi. Hər birinizə təşəkkürümü bildirirəm. Üç ilə endirildi. Yəni bu mənim üçün düzdür, gözlənilməz oldu. Ancaq hər birimiz bilirik ki, Orxan günahsızdır. İnşallah Allah qoysa yaxın vaxtlarda mən inanıram ki, haqq ədalət tam qələbəsini çalacaq. Bütün siyasi vicdan məhkumlarımız hamısı azadlığa qovuşacaqlar. Orxan son sözündə belə qeyd etdi ki, siz məni nədən islah edirsiniz? Yəni cinayətkarı tutub islah edirlər. Siz məni nədən islah edirsiniz? Vətənimi, millətimi sevməkdən mi islah edirsiniz? Əgər belədirsə mən islah olunmaq istəmirəm. Yəni Orxanın və Orxan kimi oğullarımızın tək günahları bu vətəni sevmək, vətənin azadlığı uğrunda mübarizə aparmaq və bu mübarizədən dönməməkdir. Allah bütün günahsızlarımızın qapısını açsın. İnşallah hər kəsə azadlıq arzulayıram. O günü gözləyirik inşallah. Bu qərardan sonra Avropa Məhkəməsinin şikayət olacaq mı? Əlbəttə ki, sona qədər gedəsi inşallah qələbə qazanası, ədalətin təntənəsinə inanıram. Hər bir çıxışımda mən bunu qeyd etmişəm. İnşallah yaxşı olacaq. İtkin düşən 4 yaşlı Zəhra Nizami rayonu ərazisində diləndirilərkən tapılıb. İyunun 4-də axşam saatlarında naməlum şəkildə yoxa çıxan Zəhra Bağırzadə bugün tapılıb. Zəhranı öz qohumları Nizami rayonunda yerləşən 8-ci kilometr bazarı ərazisində dilənən zaman tapıblar. Nitkində nisbətən qüsur olan Zəhra baş verənləri hələlik izah edə bilmir. Tibbi müayinəyə aparılan Zəhranın öz məhəllələrinə yaxın ərazidə yaşayan qaraçılar tərəfindən qaçırıldığı ehtimal edilir. Son bir neçə gündə polis şəhərin qaraçılar yaşayan ərazilərində əməliyyat axtarış işləri aparıb. Biləcəri Suraxanı, Varovski kimi ərazilərdə kompakt yaşayan qaraçıların evlərinə daxil olaraq itkin düşən uşağın izlərini axtarmağa cəhd ediblər. Çexiyada Avropa Birliyi fondlarından gələn pulları korrupsiya yolu ilə mənimsəməkdə ittiham olunan baş nazir Andrej Babişinin istefası ilə bağlı kütləvi aksiyalar başlayıb. Məlumata görə, aksiyada 100 mindən çox insan iştirak edir. Andrej Babiş rəsmi olaraq Çexiyanın ikinci ən varlı şəxsi hesab olunur. Bu varidatın çoxuna korrupsiya yolu ilə nail olan baş nazir 2 ildir ki, bu posta təyin olunub. Qeyd edək ki, ümumiyyətlə Çexiyada korrupsiyaya qarşı mübarizə bir neçə ay əvvəldən başlayıb. Bəzi məmurlar vəzifəsindən azad edilib, bəzilər isə özləri istifa verib. Polis və ədliyyə orqanlarının araşdırmaları daha geniş aparılacağı gözlənilir. Hələlik bu araşdırmaların xarici ölkə vətəndaşlarını da əhatə edib etməyəcəyi bəlli deyil. Amma bu olarsa, Azərbaycan məmurlarının böyük əksəriyyətinin ciddi problemlə qarşılaşacağı qaçılmazdır. Məmurlarımızın qeyri-qanuni yolu əldə etdikləri böyük pulların çox daşındığı ölkə məhz Çex yolu. Ermənistan hakimiyyəti ilə Qarabağ separatçıları arasında düşmənçilik getdikcə artır. Paşinyan 5 iyulda axşam saatlarında yenidən bildirib ki, əvvəl dediyi kimi Qarabağda müəyyən qüvvələr var müharibə törətməyə və torpaqları verməyə çalışırlar ki, sonradan buna görə də məsuliyyəti onun boynuna yıxsınlar.
Erməni baş nazir həmin qüvvənin Qarabağdakı separatçı hakimiyyət olduğunu bildirib. Bu inanılmazdır. Mən Qarabağlarla görüşümdə münaqişənin həlli ilə bağlı görüşlərimi açıqlamışam. Bütün iştirak edənlər hamısı mənimlə razılaşıb. Ancaq Qarabağa qayıdandan sonra bu insanlar Facebookda yazdılar ki, Paşinyan torpaqları Azərbaycana verir. Bu adamlara onların rəqs tərəfdaşı bir dəfə də münaqişənin həlli barədə danışmayıb deyə Paşinyan bildirib. Qarabağ separatçılarının rəqs tərəfdaşı dedikdə o, eks-prezident Sarkisyanı nəzərdə tutur. Bu yaxınlarda internetdə yayılmış videoda Sarkisyanın işğal rejiminin rəhbərləri ilə birlikdə oynayıb tost dediyi görünürdü. Bütün bunlar xeyirlə nəticələnməyəcək deyə Nikol Paşinyan bildirir. Rusiyada fəaliyyət göstərən jurnalist Fuad Abbasovun ölkədən deportasiya edilməsi ilə bağlı apellyasiya şikayətinə baxılıb. Moskva Vilayət Məhkəməsi Ximski Şəhər Məhkəməsinin qərarını qüvvədə saxlayıb. Bu barədə jurnalistin vəkili Teyyub Şərifov məlumat verib. O bildirib ki, qərarla razı deyirlər və kasasiya şikayəti verəcəklər. Vəkil Fuad Abbasovun yaxın günlərdə Azərbaycana deportasiya olunacağını da söyləyib. Artıq deportasiya qərarı qüvvəyə minib. Ona görə də Fuad yaxın günlərdə Rusiyadan deportasiya ediləcək. Qeyd edək ki, Rusiyada deportasiya həftədə 2 dəfə 2-ci və 5-ci günlər olur. Salam, Reallıq info saytının redaktoru İkram Rəhimovun işi üzrə prosesdə dövlət ittihamçısı 6 il 5 ay cəza istədi. Cümə günü Bakı Ağır Cinayətlər Məhkəməsində Reallıq.info saytının redaktoru İkram Rəhimovun işi üzrə prosesdə dövlət ittihamçısı çıxış edib. O, Rəhimovun Cinayət Məcəlləsinin 182.2.2-ci maddəsi ilə təqsirli bilinməsini və 6 il 5 ay müddətinə azadlıqdan məhrum edilməsini təklif edib. Vəkil Elçin Sadıqov yekun çıxışa hazırlaşmaq üçün vaxt istəyib. Hakim növbəti iclası iyunun 12-sinə təyin edib. İkram Rəhimov 2018-ci il oktyabrın 26-sında saxlanılıb, təhdid yolu ilə pul tələb etməkdə ittiham olunub və məhkəmənin qərarı ilə həbs edilib. Həbsindən əvvəl Rəhimov Azərbaycan prezidentinin köməkçisi Əli Həsənovu tənqid etdiyinə görə təqib edildiyini bildirmişdi. Səhiyyə Nazirliyi qarşısında təkbaşına aksiya keçirən Teymur Kərimovun hazırlıq iclası keçirilib. Səhiyyə Nazirliyi Teymur Kərimova qarşı Cinayət Məcəlləsinin 142.2-ci maddəsi ilə cinayət işi qaldırılması iddiası ilə Nəsimi rayon məhkəməsinə müraciət edib. İyunun 7-sində Bakının Nəsimi rayon məhkəməsində hakim Babək Pənahovun sədrliyi ilə Səhiyyə Nazirliyi qarşısında təkbaşına aksiya keçirən Teymur Kərimova qarşı iddia üzrə hazırlıq iclası başlayıb. Səhiyyə Nazirliyi Teymur Kərimova qarşı Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cinayət işi qaldırılması iddiası ilə Nəsimi rayon məhkəməsinə müraciət edib. Hazırlıq iclası iyunun 10-una dək təxirə salınıb. Teymur Kərimov müsahibəsində deyib ki, dünəndən anasının səhhəti kəskinləşib. O hazırda reanimasiya şöbəsinə yerləşdirilib. Həkimlər ümid qalmadığını deyir. Daha bir jurnalistin şikayəti məhkəmədə təmin olunmadı. Bakı Apellyasiya Məhkəməsində kriminalaz.com saytının baş redaktoru Anar Məmmədovun barəsindəki hökmdən verdiyi apellyasiya şikayətinə baxılıb. Hakim Rizvan Səfərovun sədrlik etdiyi kollegiya şikayəti təmin etməyib, onun barəsindəki hökm dəyişdirilmədən saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Anar Məmmədov barəsində 5 il 6 ay müddətinə azadlıqdan məhrum etmə cəzası verilib. Cinayət Məcəlləsinin 70-ci maddəsi tətbiq edilməklə 2 il sınaq müddətinə cəza təyin olunub. Qeyd edək ki, Anar Məmmədov Cinayət Məcəlləsinin 281.2-ci, 309.2-ci və 313-cü maddələri ilə ittiham olunub. İngiltərənin The Times qəzeti UEFA finalının satılmayan biletləri barədə maraqlı məlumatlar yayıb. Qəzet iddia edir ki, 536 milyon avroya başa gələn Bakı Olimpiya stadionunda Avropa Liqasının final oyunu üçün biletlər çox az satılıb. Satılmayan biletlərin pulunu isə Azərbaycan ödəyib. Bakıda keçirilən UEFA finalının satılmayan biletlərinin pulunu hökumət ödəyib. Məlumatı İngiltərənin The Times qəzeti yayıb. Xəbərdə deyilib ki, 536 milyon avroya başa gələn Bakı Olimpiya stadionunda Avropa Liqasının final oyunu üçün bilet çox az satılıb. Azərbaycan hakimiyyəti yerli əhaliyə bayraq verib və onları bilet almadan stadiona doldurub. Bütün dünya üzərindən izlənən oyunda hökumət boş oturacaqlardan utandığı üçün UEFA-dan icazə almadan qərar verib.
Chelsea və Arsenal klubları üçün ayrılan 6000 biletin təxminən yarısı geri qaytarılmışdı. Səyahət etməli olduqları məsafəyə birbaşa və uyğun biletlər olmadığı üçün azarkeşlər çətinlik yaşayıb deyə qəzet bildirib. Mayın 29-da Bakıda keçirilən Avropa Çempionatının final oyunu üçün toplanan bilet gəlirlərini hökumət əvvəlcədən razılaşdırılmış şəkildə UEFA-ya ödəyəcək. Azərbaycanın Qax rayonunda dəfn edilmiş Şeyx Şamilin naibi Hacı Muradın sümükləri oğurlanıb Arif Hacılı. İyun 16-sında Qax rayonunun Tanqıd kəndi yaxınlığında Hacı Muradın məzarı olan qəbristanlıqda olub. O deyib ki, görünür, Hacı Muradın orada olan nəşini çıxarmaq üçün qəbrin üzərində olan daşı dağıtmadan onun böyründən qazıntı aparmaqla nəşi götürüblər. Müsavat Partiyasının başqanı Arif Hacılı iyunun 6-sında Qax rayonunun Tanqıd kəndi yaxınlığında 1-ci Qafqaz müharibəsinin iştirakçısı və İmam Şamilin silahdaşı Hacı Muradın məzarı olan qəbristanlıqda olub. O bildirib ki, Hacı Muradın cəsədinin qalıqlarının oğurlandığı qənaətinə gəlib. Hacı Muradın məzarının yanında təxminən 1 metrə yaxın daş döşəmə sökülüb, orada qazıntı aparılıb. Görünür, Hacı Muradın orada olan nəşini çıxarmaq üçün qəbrin üzərində olan daşı dağıtmadan onun böyründə qazıntı aparmaqla nəşi götürüblər, deyə o qeyd edib. Arif Hacılı deyib ki, Hacı Muradın məzarında hansısa araşdırma aparıldığı görünmür. Qəbrin mühafizəsi üçün hər hansı nəzarət yoxdur, hətta qəbrin ətrafında adi təmizlik işləri belə aparılmayıb. Köhnəlmiş güllər belə götürülmüyüb, belə görünür ki, hüquq mühafizə orqanları bu işlə qətiyyən maraqlanmayıb, deyə partiya sədri əlavə edib. Lev Talstoy və Qafqaz Dağıstan Təşkilat Komitəsi Şeyx Şamilin naibi 19-cu əsrdə ruslara qarşı döyüşlərdə onun əsas komandirlərindən biri olan Hacı Muradın qalıqlarının Azərbaycanın Qax rayonu ərazisindən oğurlanıb aparılması və Dağıstanın Xunzax rayonunda yenidən dəfn edilməsini kəskin pisləyən bəyanat yayıb. Bəyanatda qeyd edilir ki, bunun təşkilatçısı Rusiya Dövlət Dumasının Başqırdistandan olan deputatı əslən Dağıstanın Xunzax rayonundan olan Hacı Murad Ömərov təşkil edib. Rusiya-Ukrayna arasında münasibətlər yenidən gərginləşdi. Ukrayna ölkənin şərqində Rusiya pərəst separatçılarla toqquşmalarda iki əskərinin öldürüldüyünü bildirib. Zelenski deyib ki, Minsk atəşkəs razılaşmalarının kobudcasına pozulması artilleriyadan istifadə Rusiyanın muzlara nəzarətinin itirildiyini göstərir. Ukrayna ölkənin şərqində Rusiya pərəst separatçılarla toqquşmalarda iki əskərinin öldürdüyünü bildirir. Bu həftə münaqişə zonasında öldürülən Ukraynalı əskərlərin sayı 6-ya çatıb. Prezident Vladimir Zelenski isə Moskvanı separatçıları cilovlamağa çağırıb. Müdafiə Nazirliyi iyunun 7-sində iki əskərinin öldürüldüyünü, onunun yaralandığını bildirib. Separatçılar son 24 saat ərzində pulemotlardan, tank əleyhinə raketlərdən, minaatanlardan, snayper avtomatlarından, qumbara buraxıcılardan atəş açıblar. Zelenski isə bəyanatında Rusiyanın muzlulara nəzarəti zəiflətdiyini bildirib. O deyib ki, Minsk atəşkəs razılaşmalarının kobudcasına pozulması artilleriyadan istifadə muzlulara nəzarətin azından qismən itirildiyini göstərir. O, Rusiyanın bu bölmələrə nəzarəti ələ alacağına ümid etdiyini bildirib. Xatırladaq ki, 2014-cü ilin aprelindən Ukraynanın şərqindəki münaqişədə 13 minədək adam öldürülüb. Minsk razılaşmaları çərçivəsində atəşkəs sazişlərinə tam əməl olunmayıb. Martın 8-də yeni atəşkəs razılaşması əldə olunsa da, tərəflər bir-birini onu dəfələrlə pozmaqda ittiham edir. Rusiyada saxlanılan azərbaycanlı jurnalist Fuad Abbasov iyunun 8-də səhər saatlarında Bakıda olacaq. Bu barədə onun vəkili Elman Paşayev məlumat verib. Rusiyada saxlanılan azərbaycanlı jurnalist Fuad Abbasov iyunun 8-də səhər saatlarında Bakıda olacaq. Bu barədə onun vəkili Elman Paşayev məlumat verib. Elman Paşayev qeyd edib ki, jurnalistin Bakıya bileti artıq alınıb, o Şeremetyevo hava limanından Bakıya uçacaq. Təqribən saat 2-3 radələrində Bakıya çatacaq. Xatırladaq ki, mayın 16-da Rusiya Hüquq Mühafizə Orqanları Məhkəmənin qərarı ilə Fuad Abbasovu saxlayıb. Xinki Şəhər Məhkəməsi jurnalistin Rusiyada yaşamaq haqqında icazəsi ləğv olunmasına baxmayaraq, vaxtında ölkəni tərk etmədiyi üçün deportasiya olunması haqqında qərar çıxarıb. Bugünlük bizdən bu qədər, sabah görüşmə ümidi ilə hələlik. Bakıda kriminal avtoritetin qətlinin təfərrüatı məlum olub. Hüquq mühafizə orqanlarından əldə edilən məlumata görə mübariz Budaqlıya atəşi Talih Cəlalov açıb. Hadisə təqib zamanı baş verib, belə ki, qurbanın avtomobili tıxaca düşüb və Talih Cəlalov lüləsi kəsilmiş ov tüfəngindən atəş açıb.
Əvvəlcə güllə avtomobilin ön şüşəsinə dəyib, ikinci atəş isə Mübariz Budaqlını ölümcülü yaralayıb. Qətlin səbəbi isə Mübariz Budaqlı ilə Talih Cəlalov arasındakı uzun müddətli münaqişə olub. Ədavət 2011-ci ildə meydana gəlib, belə ki, Mübariz Budaqlı və digər iki nəfər Talih Cəlalovun həyat yoldaşı haqqında çirkin şayələr yayıb. Söz söhbətləri eşidən Talih Cəlalov digər iki nəfəri bıçaqlayıb və buna görə müəyyən müddət həbs cəzası çəkib. Lakin Mübariz Budaqlı onun qəzəbindən yan keçə bilib. Bu arada qətlin qurbanı dələduzluqda ittiham olunurdu və 2017-ci ildə Interpol xətti ilə beynəlxalq axtarışa verilmişdi. Kriminal avtoritet 2 ay əvvəl azadlığa çıxıbmış. İlkin dindirilmə zamanı saxlanılan şəxs iyunun 7-sində Mübariz Qubadlı ilə avtomobil təmiri səxində təsadüfən rastlaşdığını bildirib. Qeyd edək ki, qətildən dərhal sonra bu hadisənin digər kriminal avtoritet qanunu uğru Nadir Səlifovun əlaltısı Emin Səfərovun amansız qətli ilə bağlı olduğuna dair söz söhbətlər yayılıb. Ancaq bu versiya öz təsdiqini tapmayıb. Xatırladaq ki, hadisə Rəsulzadə qəsəbəsi ərazisində Favorit supermarketinin yanında qeydə alınıb. Belə ki, 43 yaşlı kriminal avtoritet Budaqlı Mübariz Mürsəl oğluna aid Mercedes markalı avtomobilə atəş açılıb. Mübariz Budaqlı başına açılmış atəş nəticəsində həyatını itirib. Bir müddətdən sonra Dövlət Yol Polisi əməkdaşları qətli törətməkdə şübhəli bilinən Cəlalov Talih İbrahimoğlu və Hüseynov Səxavət Orucuoğlunu saxlayıblar. Adı çəkilən şəxslər 10GD021 dövlət nömrə nişanlı BMW X5 markalı avtomobillə hadisə yerindən qaçmaq istəyiblər. İyunun 2-sində vəfat edən Azərbaycanlı kriminal avtoritet Gül Əhməd Sultanovun xatirəsini yad etmək üçün Rusiyanın Sverdlovsk vilayətində sxotka keçirilib. Rusiya mətbuatına istinadən xəbər verilir ki, kriminal avtoritetlər Komfort kafesində bir araya gəliblər. Lakin mütəşəkkil cinayətkarlıqla mübarizə idarəsi AMON-la birgə sxotkaya basqın edib. Nəticədə 30-a yaxın şəxs saxlanılıb, onların kimliyi barədə hələlik heç bir məlumat yoxdur. Qeyd edək ki, Vaqif Kamışlovski ləqəbi ilə tanınan Gül Əhməd Sultanov Lotu Qulinin Uraldakı nümayəndəsi idi. 67 yaşlı kriminal avtoritet uzun müddət xəstəlikdən əziyyət çəkib və buna görə də işlərdən uzaqlaşmışdı. Nardaran hadisələri ilə əlaqədar mühakimə olunmuş Əbülfəz Bünyadovun səhhətinin kəskin pisləşdiyi bildirilir. Bu barədə onun həyat yoldaşı Leyla Bünyadova xəbər verib. Əbülfəz yatağa məhkum olunub, sərbəst hərəkət edə bilmir. O, müalicə müəssisəsində saxlanılır və ona digər məhbuslar baxır. Əvvəlki xəstəlikləri onurğa zədəsi, hepatit C ilə yanaşı, son vaxtlar bağırsaq infeksiyasından əziyyət çəkir və yemək yeyə bilmir. Biz başqa yerdə də analiz nümunələrini yoxlatdıq. Həkimlər bağırsaqda güclü infeksiya və göbələk aşkar etdilər. Bağırsaq funksiyasını itirib, o çox ağır vəziyyətdədir, deyə Leyla Bünyadova əlavə edib. Hüquq müdafiəçisi Oqtay Gülalıyev hesab edir ki, səhhətində ciddi problemlər olan Əbülfəz Bünyadov və digər siyasi məhbusların ağır durumu ilə bağlı susmaq olmaz. Rəsmi qurumlar Əbülfəz Bünyadovun səhhəti ilə bağlı məlumatlara hələ münasibət bildirməyib. Vəkil Zübeydə Sadıqova hüquqlarını müdafiə etdiyi jurnalist Şahvələt Çobanoğlunun ölkədən çıxışına qadağanın götürülməsi ilə bağlı Baş Prokurorluğa müraciət edib. Son vaxtlar bir neçə jurnalistin ölkədən çıxışına qadağanın götürülməsindən sonra vəkil Şahvələt Çobanoğlunun üzərindən də səfər qadağasının qaldırılacağını gözləyirmiş. Baş Prokurorluğun Ağır Cinayətlərə Dair İstintaq İdarəsinin rəisi Eldar Əhmədov idarənin önündə səfər qadağası ilə bağlı etiraz aksiyası keçirən jurnalistlərə bildirmişdi ki, yaxın zamanlarda bütün jurnalistlərin üzərindən stoplar götürüləcək, lakin prokurorluq vəkilə cavabında müraciətin cinayət işinə əlavə ediləcəyinə və əlavə cavab veriləcəyini yazmaqla kifayətlənib. Jurnalist Şahvələt Çobanoğlu deyir ki, eyni sözlərdən və məzmundan ibarət olan yalnız tarixi fərqlənən belə məktubu əvvəllər də alıblar və heç bir əlavə məlumat verilməyib. Jurnalist hesab edir ki, bu onun ölkədən çıxışına 2014-cü ildən qoyulmuş qadağanın götürülməsindən imtina deməkdir. Jurnalistin vəkili deyir ki, hüquqi müstəvidə mübarizələrini davam etdirəcəklər. Xatırladaq ki, Şahvələt Çobanoğlu hökumətin fəaliyyətini tənqid edən yazıların müəllifidir. Səhiyyə Nazirliyinin məhkəməyə verdiyi jurnalist Teymur Kərimovun anası vəfat edib, o onkoloji xəstəlikdən əziyyət çəkirdi. Jurnalistin anası bugün torpağa tapşırılıb. Jurnalist anasının dərmanlarının vaxtında verilməməsi, dövlət tibbi müəssisələrində pulsuz verilməli olan dərmanları pulla aldığı və rüşvət hallarına etiraz olaraq
Mayın 18-də Səhiyyə Nazirliyinin binası önündə təkbaşına aksiya keçirmişdi. Səhiyyə Nazirliyinin yaydığı məlumatda Kərimovun anasına edilən müalicələrin pullu olması barədə iddia əsassız adlandırılmış və ona qarşı Cinayət Məcəlləsinin 147.2-ci maddəsi ilə cinayət işi qaldırılması iddiası ilə Nəsimi rayon məhkəməsinə müraciət olunmuşdu. İyunun 7-sində Bakının Nəsimi rayon məhkəməsində hakim Babək Bənahlının sədrliyi ilə Teymur Kərimova qarşı iddia üzrə hazırlıq iclası başlayıb. Hazırlıq iclası iyunun 10-da davam etdiriləcək. Jurnalist iyunun 8-də anasının ölümündən sonra Facebook səhifəsində ona alver təklif edildiyini yazıb. Stat. Mənə anamın cansız bədəninin üstündən alver təklif edirlər. Unutmayın, mən nə qədər yaralı olsam da, bir o qədər möhkəməm. Sizin həbsiniz məni qorxutmur. Başqa anaların ölməməsi üçün mücadilə aparacağım. Statın sonu. Bilirsiniz, nətərdir? Mən bir davaya çıxmışdım, bir yola çıxmışdım. Amma çox təəssüf ki, bu davada anamı duzdum. Anam rəhmətə getdi. 1996-cı ildə Azərbaycan səhiyyəsinin ucbatına qardaşımı itirdim. Bağırsaq partlamasıyla qardaşım itirdi həmin vaxtı. İndi isə bu ünvanla anam dünyadan köçdü. Və hesab edirəm ki, bundan sonra əgər məhkəmədən nə olacaq, nə olmayacaq, mənim artıq itirəcək bir şeyim yox idi. Bir şey qalmayıbdı, yəni anamı itirmişəm. Mən anam üçün mücadilə aparırdım. Artıq anam da bugün Azərbaycan səhiyyəsi öldürdü. Mən 4 aydır. 4 aydır ki, yazırdım, çıxışlar eləyirdim. Ancaq çox təəssüf ki, Səhiyyə Nazirliyi bu məsələləri araşdırmayaraq məni məhkəməyə verdi ki, güya mən bunlara böhtan şər atıram. Mən demişdim Azərbaycan səhiyyəsi öldürür və öldürdü. 96-cı ildə qardaşımı öldürdü, indi anamı öldürdü. Mən demişdim Azərbaycan səhiyyəsinə güvənmirəm. Güvənmirəm, güvənməyəcəm, güvənən də deyiləm. Məhkəmə də artıq nə qərar verərsə versin. Amma bilirsiniz, belə bir şey var, ədalət anlayışı var, bir vicdan anlayışı var, bir insanlıq anlayışı var. Mən sadəcə hakimlərin vicdan, çünki ləyaqət və insanlıq gözləyirəm. Bir gün onun da anası var, onun anasını da Azərbaycan səhiyyəsi bu günə qoyacaq. O birisinin də anası var. Səhiyyə Nazirliyinin məni məhkəmə verən orqanın danası var, vəkilin danası var. Əgər o vəkildə zərrə qədər ləyaqət varsa, zərrə qədər vicdan varsa, o bu məsələdən əl çəksin, vaxt qaz versin. Nə bilim, yenə də mən bunu yalvarmaq üçün demirəm. Mən mübarizəni davam etdirəcəm. Başqa anaların ölməməsi üçün mübarizəni davam edəcək. Bu günə kimi mənimlə bərabər mücadilə aparan, mənimlə bərabər qan aksiyalarında yaxından iştirak edən, mənimlə bərabər mənə dəstək olan bütün dostlarıma, cəhbə yoldaşlarıma, bütün mən istəyənlərə, mənim anam üçün mücadilə aparan hamısına çox sağ ol deyirəm, təşəkkür eləm ailəm adından və bildirmək istəyirəm ki, sadəcə haqlarını həlal etsinlər. Biz bacaracağıq. Təşəkkür edirəm. Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsində vəkil Orxan Kəngərlinin döyən polislər işdən çıxarılıb. Bu barədə vəkil Anar Qasımlı bildirib. O qeyd edib ki, Daxili İşlər Naziri General Polkovnik Ramil Usubovun 7 iyun tarixli əmri ilə Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsinin rəis müavini Yalçın Yaqubov daxili işlər orqanlarından xaric edilib. Təhqiqatçı Elnur Rəşidov isə vəzifədən azad olunub. Nazirin digər əmri ilə əməliyyatçı və sahə müvəkkilinə töhmət və xidmətə yararsızlıq intizam məsuliyyətinə cəlb etmə tətbiq olunub.
Qeyd edək ki, Vəkillər Kollegiyasının üzvü Orxan Kəngərlinin Binəqədi rayon polis idarəsinin 4-cü polis şöbəsində fiziki təzyiqə məruz qalması ilə bağlı məlumat yayılmışdı. Lakin Daxili İşlər Nazirliyi məlumatın yalan olduğunu, vəkilin polis şöbəsinin normal iş rejimini pozmasına görə barəsində inzibati xətalar məcəlləsinin 510-cu maddəsi ilə inzibati protokol tərtib olunaraq baxılması üçün rayon məhkəməsinə göndərildiyini açıqlamışdı. Rusiyada fəaliyyət göstərən jurnalist Fuad Abbasovun Azərbaycana ekstradisiyası yubanır. Dünən gecə saatlarında Fuad Abbasovun Moskvanın Şeremetyev hava limanından yola salınacağı bildirilsə də, sonradan gələn xəbərlərdə bildirildi ki, ekstradisiya təxirə salınıb və o geri saxlama məntəqəsinə qaytarılıb. Fuad Abbasov Rusiya hüquq-mühafizə orqanlarının bu hərəkətinə etiraz olaraq müddətsiz aclıq aksiyasına başladığını elan edib. Fuad Abbasovun şəxsi Facebook səhifəsində onun səsi ilə bu haqda açıqlama yayılıb.